Siz ve hörmətli izləyicilərim, hər birinizə Allahın salamları ilə, xeyir-dua salamları ilə salamlayıram. Sizlərlə bölüşüb, paylaşmaq istədiyim və hər kəsin görüb, bəyənib, paylaşmaq istədiyim bir mövzudur. 2024-cü il avqust ayının 10-u Bərdə rayonundan ikinci dəfə 99 saylı seçki dairəsindən namizədliyini irəli sürmüş Fatma Yıldırım 2025-ci ilin avqust ayının 10-da 99 saylı seçki dairəsindən vətəndaşlarla qəbula gəlib görüş qəbulunu keçirdən ərəfədə o bir çarəsiz 4 evlad saxlayan anaya söz verdi. Verdi ki, mən vəd verirəm hər kəsin, insanların qarşısında. Mən yenidən 99 saylı Bərdə seçki dairəsində Milli Məclisdə təmsil edərəmsə, Milli Məclisdə Bərdəni təmsil edərəmsə, hökmən sizin ailəyə gələcəm, sizin ailə durumunuzla maraqlanacam və sizin ailənizdə 4 az yaşlı imkanınızın olmadığı üçün məktəbə getməyən uşaqların rifahını yaxşılaşdırması üçün əlimdən gələni edəcəm. Və cənab prezidentimin də göstərişi var ki, hər bir yoxsul ailələrə, regionlarda olan icra başçıları və millət vəkilləri vəziyyətlə bağlı görməli, acımalı, problemlərini aradan qaldırmaq üçün əllərindən gələni etməlidir. Mən də əgər deputat seçilərəmsə, Milli Məclisdə millət vəkili olaramsa və sizin də ailəyə gəlib baxıb durumunuzla bağlı əlimdən gələn Aygün xanım sizə kömək edəcəm. Verdiyi sözünü tutmayan, verdiyi vədinə əməl etməyən Bərdənin millət vəkili Fatma Yıldırım.